Bir grup Ermeni perestliğini atırlar, yine çirkin kampanya ile meşguldurlar. Ermeni lobbisi bir grup senatoru satın alarak onlardan öz menfur məqsədləri üçün istifadə etməyə çalışır. Belə ki, bir grup respublikaçı ve demokrat senatör Azərbaycanın Laçın yolunun dırnaq arası blokadası kontekstində Biden administrasiyasının ölkəmizin rəhbərlərinə qarşı sanksiyalar tətbiq etməyə və Azərbaycana bütün hərbi yardımı dayandırmağa çağıran iki partiyalı qanun layihəsini təqdim ediblər. Həmin layihədə deyilir, bu blokada humanitar böhran yaradıb. Qarabağın 120 min ermənisini ərzaq, dərman və digər üçün tələbat mallarına məhrum edib. Qətnaməmiz aydın göstərəcək ki, Birləşmiş Ştatlar Azərbaycanı məsuliyyətə cəlb etmək üçün addımlar atmalıdır. Biz Azərbaycanı düşünülmüş bu humanitar böhrana son qoymağa çağırmaqda həmrəyik. İnanmaq olmur ki, bu dərəcədə yalan olar mı? Görəsən, hansı blokadadan söhbət edə bilər ki, gün ərzində Ermənistandan Qarabağa və əks istiqamətə normal gediş-gəliş təmin olunur. Məsələ ilə bağlı başı xəbərə açıqlama verən politoloq Tural İsmailova görə, bu senatorlar erməni lobbisinin əlində bir alətə çevriliblər. Məsələ ondadır ki, Amerika Birləşmiş Ştatlarındakı erməni diasporu tarix boyu reallıqları görməzdən gəlir. Onların ötən bu dövr ərzində ən böyük məqsədlərindən biri hər zaman ədalətsizliyə xidmət etməkdən ibarət olub. Eyni zamanda Azərbaycana qarşı bir tərəfi qəbul edilməz qərəzli mövqe nümayiş etdirmələri birinci dəfə baş verir. Bugün Amerika Birləşmiş Ştatlarının Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırmaqla bağlı ortaya səmimi mövqe qoyduğu, iradə nümayiş etdirdiyi bir vaxtda belə çağırış qətiyyən qəbul edilməzdir. Bəzi senatorların vəziyyəti gərginləşdirmək üçün atdığı addımlar əsla qəbul oluna bilməz. Nəzərə almaq lazımdır ki, bugün Azərbaycan öz ərazisində qanuni şəkildə sərhəd buraxılış məntəqəsi yaradır. Bu sərhəd buraxılış məntəqəsi hansısa bir formada Xankəndidə yaşayan ermənilərin humanitar böhranla üzləşməsinə səbəb ola bilməz. Əslində, Birləşmiş Ştatlardakı senatorlar beynəlxalq hüquq və ədalətdən dəm vursalar da, açıq şəkildə beynəlxalq hüquqda tanınmış Azərbaycan ərazilərinə qarşı təxribatçı fəaliyyətlə məşğuldurlar. Bu da əsla qəbul edilən hal deyil. Bəzi senatorlar Amerika Birləşmiş Ştatlarının dövlət maraqlarını erməni lobbisinə satırlar. Halbuki regionda Azərbaycanın Amerika üçün strateji önəmi daha böyükdür. Ancaq müəyyən senatorlar öz şəxsi maraqlarından çıxış edərək növbəti gərginlik yaratmaq istəyirlər. Bütün bunların fonunda hesab edirəm ki, erməni pərəst senatorların çağırışları heç bir nəticə verməyəcək. Yəni, Azərbaycana qarşı hansısa sanksiya qəbul olunmayacaq.